Aprelin 20-də Azərbaycan Respublikasının prezidenti İlham Əliyev Heydər Əliyev beynəlxalq aeroportunda yeni uçuş həmvəz olağının açılışında iştirak edib, mövcud hava vağzal kompleksində yenidənqurma və yeni kompleksdə tikinti işlərinin gedişi ilə tanış olub. Azərbaycanda sərnişin daşımalarının həyata keçirilməsi üçün ayrı vağzal binası 1933-cü ildə istifadəyə verilib. Beynəlxalq standartlara cavab verən ayrı vağzal kompleksi isə Ulu Öndər Heydər Əliyevin səyləri nəticəsində 1999-cu ildə istismara buraxılıb. Son illərdə Heydər Əliyev Beynəlxalq Havaportunda uçuş emmə zolaqları və yönəldici yollar yenidən qurulub, uçuşları idarəetmə sistemləri müasəlləşdirilib, radionaviqasiya və meteovadanlıq yenilənib, digər silsələ tədbirlər reallaşdırılıb. 2003-cü ildən isə... Azərbaycanın mülki aviasiyası intensiv inkişaf mərhələsinə qədəm qoyub. 2004-cü ildə beynəlxalq standartlara cavab verən Naxtəvan beynəlxalq hava limanı istifadəyə verilib. Bundan sonra bir-birinin ardınca Gəncə, Zaqatala, Lənkəran və Qəbələ hava limanları işə salınıb. Sərnişin və yük daşımalarının daha müasir səviyyəyə çatdırılması üçün təyyarə və helikopter parkı yenilənib. Qarşıdakı 2 ildə ən müasir təyyarların alınması nəzərdə tutulub. Dövlətimizin başçısı Heydər Əliyev beynəlxalq aeroportunun yenidən qurulmasının baş planını yeni uçuş əməzolağına yönəldici yolları və perona eksest tranzistentlərinə baxıb. Azərbaycan Hava Yolları qapalı səhmdar cəmiyyətinin prezidenti Cəhangir Əsgərov məlumat verib ki, dövlətimizin başçısının tapşırığına uyğun olaraq Heydər Əliyev Beynəlxalq Hava Portunda yenidən qurma işlərinə 2011-ci ilin aprelində başlanılıb. İstifadəyə hazır olan Yeni uçuş eməzolağı dünyanın ən ağır və müasir təyyarələrini qəbul edə biləcək. Qeyd edildi ki, Yeni uçuş eməzolağının uzunluğu 4000, eni 75 metr, sahəsi 325500 kvadrat metr Yönəldici yolların ümumi uzunluğu 3800, eni isə 60 metrdir. Ən müasir standartlara cavab verən peronun sahəsi 309000 kvadrat metrdir. Ərazinin yağış və quruntularından mühafizə etmək üçün açıq yağış kanalı, drenaj və kollektor xətləri, o cümlədən təcili su xətti və 3 nasos stansiyası inşa olunub. Prezident İlham Əliyev yeni uçuş meydanı ərazisinin rəmzi açılışını bildirəldə diqqətə Dövlətimizin başçısı açılış münasibəti ilə sifarişçi Azərbaycan Hava Yolları qapalı səhmdar cəmiyyətinin və gendən qurma işlərinin həyata keçirilən Azvirt məhdud məsuliyyətli cəmiyyətinin kollektivlərini təbrik edib. Azərbaycan prezidenti Yeni Uçuş Şəhməzolağı ilə tanış olub. Tanışlıq avtomobil ilə davam etdirilib. Yeni Uçuş Şəhməzolağı ilə tanışlıqdan sonra prezident İlhaməliyev mövcud ayıravağzal kompleksində aparılan gendən qurma işlərinin gedişi barədə məlumat verilib. Bildirilib ki, dövlətimizin başçısının tapşığına uyğun olaraq mövcud ayıravağzal kompleksinin fasadında əsaslı bərpa və yenidən qurma işləri görülüb. Başa çatmaq üzrə olan gendən qurma nəticəsində aeroport binası daha da müasir görkəm aldı. Diqqətə çatdırılıb ki, müvafiq marşrutlar üzrə Heydər Əliyev beynəlxalq hava limanına gələn təyyarələrdəki sərnişinlərin yüklərinin qəbulu bölməsində ən müasir avadanlıq quraşdırılıb. Mövcud ayrıvağzal kompleksinin gömrük sahəsində də əsaslı yenidən qurma işləri görülüb. Kompleksin döşəməsi və tavanı tamamilə yenilənib. Bütün işlərin yüksəz zövq və ən son elmi-texniki yeniliklər əsasında aparıldığı kompleksdə sərinlərin rahatlığı üçün hər cür şərait yaradılıb. Burada xidmət sahələri gəriləndirilib, texniki baxımdan müasərləşdirilib. İşıqlandırma sistemi də orijinallığı və müasirliyi ilə diqqəti cəlb edir. Viza və pasport qeydiyyatı şöbələri də müasir görkəm alıb. Prezident İlhaməliyevə gömrük bəyannaməsinin elektron formatda doldurulması üçün yeni quraşdırılan avadanlığın üstünlükləri barədə məlumat verilib. Bildirilib ki, gömrük sayəsində yüklərin qəbulu prosesi təkmilləşdirilib və ən müasir standartlara uyğunlaşdırılıb. Sərhədlərlər gömrük sahasındakı Azərbaycan və paytaq Bakının xəritələri vasitəsilə respublikamızın turizm imkanları, mehmanxanalar, metro stansiyaları, ölkəmizdəki mövcud aeroportlar və onları maraqlandıran digər suallar barədə dolğun məlumat əldə edə biləcək. Kompleksdə yeni monitorlar quraşdırılıb, çıxışların sayı 2 dəfə artırılıb. Gözləmə salonları əsaslı şəkildə genişləndirilib, sərhədlilərə təklif olunan xidmətlərin sayı artırılıb və keyfiyyəti daha da yaxşılaşdırılıb. Ümumilikdə mövcud ayrı vağzalardan istər Cənub, darsədə şimal terminallarında hər tərəfli yenidən qurma işləri görülüb, sərlişin və yük daşımalarla bağlı xidmətin səviyyəsinin yüksəldilməsi üçün kompleks tədbirlər reallaşdırılıb. Daha sonra yenə ayrı hava yol kompleksində tikinti işlərinin gedişi ilə tanış olan dövlətimizin başçısının diqqətinə çatdırılıb ki, inşaat işləri cədvəl üzrə aparılır və dünyadakı ən son gəlliklərə əsaslanır. İstər yeni layihəsinin orijinallığına, istərsə də ən son elmi-texniki yeniliklərə əsaslanmasına görə Heydər Əliyev beynəlxalq aeroportu dünyada nadir hava limanı larının biri olacaq. Bildirilib ki, 58000 kvadrat metr sahəsi olan 4 mərtəbəli yeni ayrovağzal kompleksi peyhaq restləri yerinə yetirən təyərlərin sərnişinlərinə xidmət göstərəcək. Yenidən qurulan mövcud terminaldan isə yerli aviaristlər həyata keçiriləcək və ildə 3 milyon sərnişinə xidmət göstərəcək. Prezident İlham Əliyevə məlumat verilib ki, yeni terminalın binasının tikintisi ilə yanaşı, ümumi sahəsi 63000 kvadrat metrə çatacaq. Vağzal ətrafı meydan da tamamilə yenidən qurulacaq. Bundan başqa uçuşları idarə edəcək yeni naviqasiya qülləsi, yanğından mühafizə binası, enerji mərkəzi və digər tikililərin inşaatı aparılır, yeraltı və yerüstü kommunikasiya xətləri yeniləşdirilir. Yenidənqurma işləri ilə yaxından tanış olan dövlətimizin başçısı müvafiq tapşırıq və tövsiyələrini verir.